İlahi, bu kızın bir vaxtı vardı, ayağı altında yollar xalıydı. Onu görən kəslər bircə baxışdan, əgər insandısa vurulmalıydı. Saflığı mənbəydi büldür bulağa, süzülüb axardı duruluğundan. Qədəm basmasaydı bəlkə torpağa, ayrılıb çıxardı yer öz oxundan. Heyran kəsilənlər bir hədən ötürü zülməti gündüzə döndərərdilər. Uzaq ulduzları göydən götürüb onun səcdəsinə endirərdilər. Ancaq birisinin oduna yanıb, bəxtini axtarıb araşdırmadı, özünü hamının fövqündə sanıb, heç kəsi eşqinə yaraşdırmadı. Həsrəti hamını haqladı deyə, eşqinə yürüb uçan olmadı. Könül qapısını bağladı deyə, bağlı qapısını asan olmadı. Qaldı məhəbbəti başlı başına, indiyə durub axtaranı yox, hayana gedirsən, çıxır qarşına, sanki bu dünyada öz ünvanı yox. Gələn günləri də dayanıb üzə, gileyi qəlpə tək gəzər canında, eşqini umanlar görünmür gözə, baxdıb xatirələr burluğanında. Vaxt ötüb, ömür gün çatıb yarıya, bu uzun yolları tək gəldiyindən, bəyaz təbəssümü çalır sarıya, qəm yağır qarımış gözəlliyindən.